Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 18-i 2025-ci il. Buyurun baxın, bax belə ikinci qarına anqus dişi balalı bir inək satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 9-10 litr, qiyməti 3500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Mal sahibi qeyd elədi ki, hal-hazırda yemsiz 9-10 litr süd verir. Yanında bir dənə super anqus dişi balası var. Südü səhər axşam 9-10 litr. Qiyməti 3500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Füzuli rayonu. Zovcuq 5 qəsəbəsi. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Mal da maşallah olsun gördüyünüz kimi cins maldır. Yanında bir dənə super anqus dişi balası var. Almaq istəyənlər əlaqə saxlaya bilər.